Allah bilməmişəm, anlamamışam. Keçmişdə sənin haqlarını qorumamışam. Gəlmişəm, tövbə eləyəm də bundan sonra ayrı bir cümanım yox. Buradan yaxşı bir yer Moskovda tanımıram. Buradan bir ümid yerim yox. Bu gecədən üstün bildiğim bir gecə yox. Gəlmişəm, ürəkdən keçmişimə peşmanam. Gələcəğa qəstim budur yaxşı adam olam. Və əgər Allah haqqı boynumda var və ya insan haqqı boynumda var, bundan bu yana başardığım qədər onları ödərəm. Tövbə yəni bu. Deyin Allah min min şükür, sən əlimdən tutdun gətirdin bura. Mən eləyə bilərdim gəlməyəm. Çox adamlar ayrı yerlərdədirlər. Qəflət yuxusundadırlar. Ayrı zatlarla məşğuldurlar. Sən məni istədin. Sən mənə lütf etdin. Minlər kərə sənə şükür olsun. Gətirdin öz evivə. Bu gecə mənlə danışmaq istəyirsiniz. Bu qədir gecədə bu xasiyyət var. Toprağı qızıl eləyən dəqiqələrdir. Toprak kızıl olan saatlerdi. Birinci səcdədən baş qaldıranda ona nəcib birdən möhkəm əlinin başından eyvay, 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 Əli mehraba düşdü.